أشهد أن لا Rəhman və rəhim olan, bağışlayan əziz Allahın adı ilə. Xoş gördük, əziz və vəfalı inamsevərlər. Müqəddəs cümə gecəsində hər birinizə ilahi təslimiyyətimlə, qəlbimdən gələn ən səmimi dualarımla Allahdan kömək diləyirəm. Əziz və vəfalı inamsevərlər, bugünkü mövzumuz İslamda insafdır. Allah hər birimizi insaflı olanlardan qərar versin. İnsaf dinin yarısıdır. Dininə, imanına könül vermiş könül sahiblərinin qoy könülləri daim abad olsun. Qəlblər fərəhlə dolsun. Bu mövzuda danışmaq üçün hamımızın sevimlisi, dəyərli, gənc ilahiyyatçı alim, əsil elm və mənəviyyat adamı, Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyatçı alim Elvisal müəllim Məmmədovu dəvət etmişəm. Ancaq yenə də müqəddəs gecədə qoy söz müqəddəs kitabın olsun. Qoy söz Qur'anın olsun ki, Qur'anın şəfayəti, şəhidlərin şəfayəti, qalib sərkərdəmiz, Qarabağın xilaskarı, İlham Əliyev cənabları başda olmaqla müzəffər, rəşadətli ordumuzun, bir də inaslı xalqımızın üzərindən heç bir zaman əksik olmasın. Öz gözəl Quran avazı ilə könülləri fəth edən gənc ilahiyyatçı Azərbaycanda az bir müddətdə gözəl Quran avazı ilə artıq hər bir kəs tərəfindən sevilən Rıza Rızayev. Heydər Məscidinin imam mavini. Buyurun, bugün də niyyət edəcəksiniz. İnşallah yaxşısınız. Allah razı olsun, istəyirəm. Siz necəsiniz? Şükürlər olsun. Bunu hər zaman canlı efirdə deyirəm. Xüsusi olaraq da Ramazanda hər gün söyləyirdim. Bəzən də dostlar söyləyirdi ki, bunu hər gün niyə söyləyirsiniz? Mən də haqqı ilə söyləməyi vacib bilən bir iman adam olaraq və ağlım kəsəndən düz olanı söylədiyimə görə bugün də söyləyirəm ki, bir kəs ki, vətəninə, dövlətinə, bayrağına xidmətdə təmənnasızdır. O könüllər hər zaman fərəhlə dolar. Çünki belələrinin himayətçisi elə Allah özü olar. Mən də bax bu ovqatdayım. Niyyət edəcəksiniz, bilirsiniz, həm də sabah yox, bürsü gün, bazar günü. Azərbaycan şəhidlərinin sərvəri, Azərbaycanın milli qəhrəmanı Şəhid Seyid Mübariz İbrahimovun şəhadətə, müqəddəs şəhadətə qovuşluğu gündür. Ona görə də Seyid Mübariz İbrahimov başda olmaqla bütün vətən şəhidlərinin əziz ruhları üçün ehsan edək. Eləcə də dövlətimizin, xalqımızın, elmimizin uğrunda təmənnasız xidmət göstərmiş mənəviyyat adamları, dövlət adamları olub. Onlar hər zaman xatirələrdə əbədi vardılar. Onların da əziz ruhları üçün ehsan edək, təmənna edək, Rəbbimiz xəbərdar etsin, Amin. Qoy dualarımız ərşdə Rəbbimizin ol dediyindən olsun. Amin. Buyurun, təşəkkür edirəm. Əuzu billahi minəşşeytanirracim. بسم الله الرحمن الرحيم هو الذي يصلي عليكم وملائكته ليخرجكم من الظلمات إلى النور وكان بالمؤمنين رحيما تحيتهم يوم يلقونه
وسلم وأعد لهم أجرا كريما يا وبشر المؤمنين بأن لهم من الله فضلا كبيرا صدق الله العلي Teşekkür ederim değerli kardeşim. Ehsen, Allah razı olsun. Bugün de yine de farklı bir güzel Kur'an avazının şahidi olduk. Allah razı olsun. İnşallah Rabbim öz dergahında kabul Amin. Etsin. El açarak yenilenen Space Televizyası'nda inamın ışığında müqəddəs gecədə Rabbimizden təvəqqə edirəm. Ey sonu gəlməyən əbədi, ey aləmləri nizamla idarə edən canımız, İlahi qüdrət əlində olan Rəbbimiz, Rıza qardaşımızın oxuduğu bu mübarək surəni üzərimizdə ən çox haqqı olan əziz, mübarək, qəhrəman şəhidlərimizin əziz ruhları üçün ehsan elədik. Xəbərdar elə, ey Rəbbim. Şəhidlərin, eləcə də Qur'anın şəfayətini xalqımızın, dövlətimizin, qazilərimizin, şəhid doğmalarının bir də ekran başında dualarımıza amin deyən vəfalı izləyicilərimizin üzərindən heç zaman əksik etmə, ey Rəbbim. İnşallah dualarımız ərşə olcalsın. Amin inşallah. Təvəqqəmiz, niyabımız Rəbbimizdəndir. Ən böyük himayətimizdə, ən böyük dostumuzda, ən böyük yarımızda Allahdır. Allah xalqımızı, dövlətimizi abad etsin, mühafiz etsin. Yenidən canlı efirlərimizdə görüşmək duaları ilə. Allah əmanət olun. Allah sizinlə olsun, var olasınız. Bugün də fərqli bir Quran avazının şahidi olduq. Təşəkkür edirəm. Bəli, əziz və vəfalı namsevərlər, ekran başında dualarımıza amin deyərlər. Artıq uzun illərdir ki, Allahın izni Azərbaycan dövlətinin himayəsi ilə Space Televiziyasında canlı efirimizdə teleməkan Azərbaycan teleməkanında ilk olaraq illərdir ki artıq canlı efirdə əziz şəhidlərimiz Quran surələri ilə Allahın kəlamı ilə yad edilir və inanıram ki Quranın şəfayəti hər zaman xalqımızın dövlətimizin üzərindən əksik olmayacaq. Vəfalı inamsevərlər, bugünkü mövzumuz İslamda insafdır. Bu mövzu ilə bağlı səsli mesajlarınızı inamın WhatsApp nömrəsinə göndərə bilərsiniz. Artıq dərəcədə təvəqqə edirəm. Yüzlərlə çünki suallar göndərirsiniz. Ancaq mövzuya uyğun suallar göndərin. Öncədən bunu nəzərə alacağınıza əminəm. Ona görə də Allahdan hər birinizə kömək diləyirəm. Bəli, xoş gördük əziz qardaşım. İnşallah yaxşısınız. Sağ olun, siz necəsiniz? Şükürlər olsun Allah. Sizi gördüm, daha da yaxşı Allah oldum. Allah həmişə yaxşı eləsin. Mən sizi təqdim edəndə hər zaman belə deyirəm. Əsil elm və əsil mənəviyyat adamı.
Və bu mövzunu da işləməyi düşündük də, birbaşa düşündük ki, bu mövzunu sizinlə müzakirə edək və hətta biraz verilişə biz sizi gec dəvət etdikdə çoxlu sayda Azərbaycan dövlətini, Azərbaycan dövlətinin milli mənafeyini düşünən, xaricdə yaşayan, təhsil alan gənclərimiz belə mənim şəxsimə telefon açaraq Elvisal müəllim niyə verilişə gəlmir, seyidim söyləyirlər. Bu münasibətlə də mən sizi təbrik edirəm və tək sizi yox, Azərbaycan İlahiyyət İnstitutunu da onun rəhbərliyini, Aqil müəllim başda olmaqla təbrik edirəm ki, biz deyirdik ki, dini qurmuşda Dövlət Komitəsinin nəzdində Cənab Prezident tərəfindən, Qarabağın Fatihi İlham Əliyev cənabları tərəfindən Azərbaycan İlahiyyət İnstitutu yaradıldıqda Azərbaycanın dini mühitinə yeni nəfəs gələcək. İllərdir ki, Azərbaycanın dini mühitində boşluqdan dırnaqarası məharətlə istifadə edən dırnaqarası din adamlarının əriyərək yoxa çıxdığını görəcəyik. Biriləri ikrarla yanaşırdı. Amma indi şükürlər olsun artıq dini mühitdə aparılan islahatlar xalq tərəfindən, inanclı insanlar tərəfindən, Azərbaycanın milli mənafeyini düşünən, milli məfkurə, şuuru, daşıyıcıları tərəfindən təqdir olunur. Və mən də çox məmnunam bir şərqşünas kimi, elm adamı, mənəvət adamı olaraq ki, bugün hətta Allah şahiddir ki, mən efirə gəldikdə belə canlı efirə şəxsimə telefon açaraq Elvisal müəllim verilişdə olacaqmı? Biz onu dinləyək. Azərbaycandan kənarda yaşayan, Azərbaycan dövlətinin mənafeyini düşünən gənclərimiz bax sizi sorurlar. Xoş gəlmişsiniz. Xoş gününüz olsun, qardaşım. Mövzumuz insafdır. Çoxlu sayda, xüsusi olaraq bilirsiniz, hər gün mən ailəcə şəhid doğmalarını ziyarət edirəm və şəhid doğmalarının da çoxlu sayda o mübarək insanlarda, seyidim, insaf mövzusu nə yaxşı olmur. Evet. Mən söylədim, illər bundan öncə insaf mövzusunu işləmişik, amma bu mövzunu da bugün gündəmə gətirərik. Söz sizin olsun, buyurun. Təşəkkür edirəm, əziz qardaşım. Həqiqətən sizin də xətriniz mənim üçün çox əzizdir. Allah razı olsun. Siz həmişə mənim xətrimi saxlayırsınız. Mən bunu yüksək qiymətləndirirəm. Bu sizin geniş qəlbinizdən, mənəvi zənginliyinizdən irəli gələn bir haldır. Allah sizi qorusun. Siz elə məsələlər var ki, onda nümunəsiniz. Allah razı qalsın. Minnətdarım. İnsaf mövzusu çox mühüm mövzudur. Çünki insaf insanoğlunun həm dünyadakı, həm də ahirətdəki mövqeyini müəyyənləşdirir. İnsaflı insanlar həm dünyada, hətta rəqibləri tərəfindən də sevilərlər. Ahirətdə isə onların azuqələri bol olar. İnsafın özü ən yaxşı ahirət azuqəsidir. Nə gözəl. Biz bu dünyadan ahirətə köçdüyümüzdə özümüzlə maddi olaraq heç nə aparmırıq. Bizimlə ahirətə intiqal eləyən, keçən, gedən ancaq bizim əməllərimiz olur. Ən yaxşı əməl də, ən yaxşı əməllərdən biri də insafdır. İnsaf kimin dilindən səslənirsə səslənsin, haqqı, həqiqəti qəbul etməkdir. İnsaf başqalarına qarşı dürüst davranmaqdır. İnsaf başqalarına mərhəmət və şəfqət göstərməkdir. İnsaf bir pisliyi gördükdə min yaxşılığın üstündən xətt çəkməməkdir. İnsaf hüsnü zənlə silahlanmaqdır, yəni xoşgümanla silahlanmaqdır. İnsaf öz hüquqlarımıza, öz haqqımıza qarşı nə qədər etinalıyıqsa, başqalarının da hüquqlarına, haqlarına qarşı o cür diqqətli davranmaqdır. İnsaf bizim Peyğəmbərimizin də dediyi kimi, İmanın göstəricisidir. Üç şey Peyğəmbərimiz buyurur ki, imanın göstəricisidir. Buyurun. Onlardan birincisi, nəfsin tovlamalarına baxmayaraq insaflı davranmaq, salamı yaymaq və bir də özü ehtiyac içində olmağına baxmayaraq başqalarına kömək etmək. Bunlar imanın göstəricilərdir, əziz qardaşım. Allah razı olsun, elə gözəl danışırsınız sözünüzü. Kəsməyi özümə belə günah kimi qəbul edirəm. İnsaf və ədalət, çox doğru və dürüst söylədiniz.
Salam olsun könüllərin sultanına, salam olsun onun mübarək ev xalqına, siddiqlərə, sadiqlərə, müttəqilərə, şəhidlərə. Bir də salam olsun ekran başında bizi izləyən vəfalı inamsevərlərə. Bəli. Amma ədalətin də zəfəri imana bağlıdır. Belədir mi? Tamamilə doğru qeyd edirsiniz. Bəzən iman olmadıqda ədalətin tərəzisini dürüst tutmaq olmur. Bəzən. Əlbəttə ki, kifayət qədər inancı olmayıb, lakin dürüst və ədalətli davranan insanlar vardır. Doğrudur. Amma inanc ədalətə zəmanət verir. İnanc həmişə ədalətli davranmağımız üçün bizə motivasiya verir, təşviq edir bizi. Çünki ancaq inancın nəticəsi kimi meydana çıxan ilahi mükafat, ən ali təşviq edici rolunu oynayır. Çünki insanlar bəzən müəyyən başqalarından müqabil görmədikdə, qarşılıq görmədikdə müəyyən nəcib xüsusiyyətlərini davam etdirmirlər. Amma biz Allah üçün yaşadığımızda, hər şeyi Allah üçün elədiyimizdə, ən ali mükafatı onun dərgahından gözlədiyimizdə, bizi nankorların nankorluğu, qədir bilməzlərin naşükürlüyü narahat eləmir. Əlbəttə, insan olaraq üzülürük. Doğrudur. Narahat oluruq. Doğrudur. Lakin yaxşılığımızdan da qalmırıq. Bu, ən ali, nəcib keyfiyyətdir. Bax, sizi üzr istəyirəm, ona görə gənclər də çox sevir, mən də çox sevirəm. Bax, çox gözəl bir həssas, üzr istəyirəm, nöqtəyə toxundunuz. Əgər Azərbaycan Respublikasının inanslı bir vətəndaşı vətəninə, dövlətinə, bayrağına, şəhidinə sevdalıdır və bu yolda mücadilə verir, mücadilə verərkən də ilahi riza üçün etdiklərindən Rəbbin xəbərdar olduğunu, doğru və düzgün bir yolda olduğunu duyur və onu kontrol edən, onun bütün gizlində və aşkarda etdiyi o mübarək xidmətlərdən xəbərdar olan onun sahibi Rəbb olduğunu bilir, o kimdənsə mükafat gözləmir. Bəli. Həmin kəslərin övladları da, ailələri də, ətrafı da vətənə, dövlətə sevdalı aşiqlərdir. Doğru. Biz bunu 44 günlük müharibədə Qarabağın Fatihi İlham Əliyev cənablarının ətrafında sıx bir şəkildə birləşərək mübarək savaşa qoşulan aslanlarımızın timsalında görə bildik. Cəhbədə, cəhbədən kənarda elm adamlarından, mərifət adamlarından, mənəviyyət adamlarından tutmuş ziyalıya qədər, tarlada çalışan əkinci bazılarımıza, qardaşlarımıza qədər görə bildik. Demək ki, çox doğru və düzgün söylədiniz ki, ahirətə iman gətirən, ilahi ehtiqat sahibi nə qədər mükəmməl müsəlmandırsa, elə o qədər də mükəmməl vətəndaş olur. Çünki o ummur. Çünki o deyir, Rəbbim, şəxsim adına da söyləyirəm bunu, açıq söyləyirəm. Allah ki bilir, Allah rizası üçün mən bunu edirəmsə, mənim himayətim, mənim dostum, mənim yarım Rəbbdirsə, niyə küsüm edir Vüsal müəllimdən? Doğrudur, əlbəttə. Heç vaxt peşman olmaq istəmiriksə, hər şeyi Allah üçün eləyəcəyik. Çünki həyatda nankor, naşükür, qədir bilməz insanlar az deyildir. Doğrudur. Min yaxşılıq edərsən, bir dəfə sağ ol deməz. Amma bir dəfə özündən asılı olmayaraq diqqətsizlik göstərərsən, bütün etdiyin yaxşılıqları unudar, naşükürlüyünü bildirər. Nankorluğunu göstərər. Belə insanlara münasibətdə rahatlıq tapmağımız üçün elə bəri başlanğıcdan hər şeyi Allah üçün eləyəcəyik. Hər şeyi Allah üçün eləyəcəyik. Və Allaha da dua eləyəcəyik ki, layiqli insanları, edilən yaxşılıqlara layiq insanları qarşımıza çıxar. Çünki kifayət qədər həyatda layiq insanlar var. Bax, bir məsələ də var ki, həqiqətən də iman sahibi, ilahi ehtiqat, könül sahibi olan bəndə qulluq ədəbi ilə mənəvən silahlandıqda o öz davranışlarını da kontrol edə bilir. Bəli. Və insafın
həddi var mı? O hansı həddə dayanmalıdır? Qısa bir cavab istəyəcəm. Çünki verilişimizin sponsorunu da təqdim edəcəyik. Bilirsinizmi, insaf hər zaman öz insaflığında qalmalıdır. Qarşı tərəf bunu qiymətləndirdi ya qiymətləndirmədi. Sadəcə olaraq dinimiz bizə insanlara və qarşımızdakına uyğun davranmağı əmr eləyir. Bax, bu da var. Elə insanlar vardır ki, onların haqqına girməmək şərti ilə sərtlik göstərmək lazımdır. Elə insanlar vardır ki, onlara qarşı sərtliyin heç bir mənası yoxdur. Bircə xoş söz hər şeyi dəyişir. Elə insanlar var ki, adi bir xoş sözə görə dünyanı sənin ayağının altına sərərlər. O da var. Elə insanlar var ki, nə qədər yaxşılıq edirsən elə, yenə narazıdırlar. Amma yenə də biz ədalətli olacağıq. Amma müsəlman ədalətli olduğu kimi, inanclı insan insaflı olduğu kimi, həm də müdrik olmalıdır. Hərəkətlərinə diqqət yetirməlidir, qarşı tərəfi düzgün təhlil eləməli, ona uyğun davranış daha çox məsuliyyətli olmalıdır. Çox təşəkkür edirəm Mevsim Hanım. İndi isə komanda üzvlərimiz verilişimizin bilirsiniz illərdir dəyişməz tək bir sponsor var. Cənnət ət məhsulları, onu təqdim etsinlər. Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olunmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan cənnət qalbasa və sosislərinə. Sizə təşəkkür edirəm, xanım redaktor. Fədakar İnam komandasına təşəkkür edirəm. Verilişimizin dəyişməz və şəriksiz sponsoru Cənnət Ət Məhsullarına, onun dəyərli rəhbərliyinə minnətdaram. Cənnətin bütün məhsulları halaldır və hər bir kəsi də rahat bir şəkildə cənnətin halal məhsullarından rahat bir şəkildə istifadə etməyə dəvət edirəm. Bəli, dəyərli qardaşım, çoxlu sayda zənglərimiz var, amma biz çalışırıq ki, eyniləşdirək zəngləri. Təkrar zənglər olmasın. Birini qəbul edək. Alo. Alo, axşamınız xeyir. Gecəniz xeyirli olsun. Təşəkkür edirəm. Qonağımızı salamlayıram, sizləri salamlayıram. Valiyyətimə salamlayın. Buyurun. Mən qoşuldum sizə, gördüm ki, mövzunun adı insafdır. Bəli. Və məndə bir belə təəssürat yarandı. Bizim bir valideyim var, yaralandı, pis vəziyyətdə idi. Övlad onu o vəziyyətdə qoyub, böyük ziyarətə getdi. O insafdandı mı? Allah bunu qəbul edər mi? Yəni, öz valideynim. Anladım sizi, təşəkkür edirəm. Getdi ziyarətə, çox sağ olun. Minnətdarım, Allah razı olsun. Bu da maraqlı bir sual oldu. Komanda üzvlərimizə təşəkkür edirəm. Yəni, valideyn atası yaralı olula söylüyür mənə ki, komanda üzvlərimiz valideyni yaralı olula o vəziyyətdə qoyub ziyarətə gedib. Yəni, bu həqiqətən də düşündürücü bir məsələdir. Buyurun. Əz qardaşım. Bu, yəni deyir, insafdandır mı? Bəli, əz qardaşım. Bəli. Valideynin o evladın köməyinə ehtiyacı vardır. Amma Rəbbimizin o insanın o cür ibadətinə ehtiyacı yoxdur. Əhsən. Peyğəmbərimizin yanına bir səhabə gəlir, cihada çıxmaq istəyir. Peyğəmbərimiz hərbi yürüşə çıxır, cihada çıxır. Səhabə gələrək deyir ki, mən də çıxmaq istəyirəm. Peyğəmbərimiz deyir ki, evdə kimin var? Deyir, evdə ayaqları ağlayan anamı qoyub gəlmişəm. Deyir ki, get ananın ayaqlarına bax, cənnət ananın ayaqları altındadır. Yəni, ananın ayaqlarına bax, onun qayğısına qal, cənnətini elə qazan. Yəni, cihad İslamda ali ibadətlərdən biridir. Amma Peyğəmbər dedi, get anana bax. Demək ki, çox təəssüf, bu cür evladlar da varmış. Mən anlaya bilmirəm ki, o insan o müqəddəs yerlərdə, səcdəyə gedərkən, dua edərkən heç bir anasını düşünməyəcək. Düşünmədim, özür istəyirəm, insanım. Çox susurum, düşünmədi. Düşünə bilmədimi, Rəbb ona sual verməyəcəkmi? Bəli. Sən nə gəzirsən? Yəni, heç mi narahatlıq keçirməz ki, mən evdə anam, atam mənə möhtacdır. O ata-ana ki, mənə Allahdan sonra
dünyada Allah ki möhtac deyildir. Bəli, Allah mənim ibadətimə ehtiyacı yoxdur. Amma onların mənə ehtiyacı. Allah razı olsun. Çox mükəmməl bir cavab verdiniz. Bax, ona görə də minlərlə izləyicilərimiz mütləq sizi verilişə dəvət etməyimi istəyirlər. Ona görə xahiş edirəm, vaxt tapın, tez-tez gəlin. İnamın postkusuna artıq dünən şəxsən mənə göstərdilər. Yüzlərlə suallar gəlir və bugün mövzu ilə bağlı gələn suallardan birini mütləq oxumalıyam. Hayır. Çünki narazılıq edirlər. Canlı efirə zəngləri qoşursunuz, səsli mesajları oxuyursunuz, niyə bunu da oxumursunuz? Hörmətli Seyid Camol müəllim, salam. Mən hər cümə inam verilişini sevə-sevə izləyirəm. Mən 10-cu sinifi bitirirəm. Və elə də oxuyuram necə yazıbsa. Bəli. Mən 10-cu sinifi bitirirəm. Yəqin ki, bu il bitirir. Əlaçıyam. Ancaq evdə doğma atam, anama, mənə, 18 yaşlı bacıma qarşı haqsız yerə illərdir insafsız davranır. Anamı və bizi daim ən ağır söyüşlərlə təhqir edir və döyür. Seyidim, çarəsizik. Anam dedi ki, inama yaz. Bizə doğru yolu onlar göstərəcək. Xahiş edirəm, adımı deməyin. Buyurun, ağırdır. Amma bunu da oxumalıyam. Çünki belə onlarla, yox, yüzlərlə çarəsiz qalan, çünki şəxsimə də çoxlu sayda buna bənzər evimizə qədər gəlib çatıblar, ünvanı tapıb gəliblər ki, bizə dəstək olun, biz ailəcə evlərinə getmişik, Allahın sayəsində yəni ailə mehribanlığının təminatçına çevrilə bilməmişik, amma bir vəsilə ola bilmişik. Buyurun, söz sizindir. Çox təəssüf ki, əziz qardaşım, Azərbaycan cəmiyyətimizdə bu cür hallar heç də az deyil. Bizim bir xalq olaraq, Azərbaycan xalq olaraq, bəşər mədəniyyətinə təqdim edəcəyimiz çoxlu dəyərlər var. O dəyərlərin ən alisi möhkəm Azərbaycanlı ailəsi dəyəridir. Amma bunu biz son 10 illiklə 10 il ərzində yavaş-yavaş əlimizdən çıxarırıq. Zədələndiyini görürük. Bəli, ailə anlayışı zədələnir. Bu və ya digər ailədə ailə daxili konfliktin olmağı faciə deyil. Cəmiyyətlər ideal olmurlar. Elədir. Faciə ailəyə baxışın zədələnməsidir. Ailə daxili rolların yerinin dəyişilməsidir. Ailəni əmələ gətirən aparıcı tərəflərin öz vəzifələrinin öhdəsindən layiqi ilə gələ bilməməkləridir. Bax, bu bizim ailələrimizdə ciddi problemlərə gətirib çıxarır. Nə söyləyək? Çarəsizlik söyləyək. Əlbəttə ki, çox üzüldüm mən. Bəli, əlbəttə, təsəvvür edin, 18 yaşlı qız uşağı var ailədə. 10-cu sinifi də bitirirəm bu il söyləyir. Övlad 10-cu sinifi, oğlan 10-cu sinifi bitirib. İndi təsəvvür, amma sevindirici hal budur ki, həm qız, həm oğlan atanın bu nalayiq hərəkətlərini görürlər. Çox üzr istəyirəm, oxumadım ardını, bizi evinə dəvət ediblər. Mən mütləq Bakı şəhərindədir, o evə gedəcəm inşallah. İnşallah. Gələcəm inşallah o ünvana. Buyurun. Və görürlər və narahatdırlar. Bu deməkdir ki, uşaqlar bu laxlamış ailədə hələ korlanmayıblar. Elədir. Həqiqəti görürlər. Əlaçıyam söylüyorsun. Bəli, bu sevindiricidir, amma onlara dəstək lazımdır. Mən buradan o ataya üzümü tuturam. O cür atalara? Bəli, o cür atalara üzümü tuturam. Övladların nəzərində ata hər şey deməkdir. Elədir. Övladlarınızın ümidlərini qırmayın. Övladlarınızın özünə inamını məhv etməyin. Övladlarınızın sağlam vətəndaş kimi böyüməsinə, əsil şəxsiyyət kimi böyüməsinə əngəl olmayın. Bunun bədəli ağırdır. Dünyada bunun bədəli övladlarınızın şikəst böyüməsidir mənəvi cəhətdə. Axirətdə isə? Axirətdə isə Rəbbin cəzasıdır. Şiddətli əzabdır. Rəbbin cəzasıdır. Çünki ən faciəsi odur ki, övladımıza düzgün tərbiyə verə bilməsək, övladımıza düzgün nümunə ola bilməsək, mümkündür ki, o şikəst övlad, o mənəvi cəhətdən şikəst övlad, o psixoloji travmalarla böyüyən övlad, öz övladına qarşı da eyni cür davransın. Allah qorusun. Və bu silsiləvi olaraq nəsillər boyu davam etsin. Bu günahın altından çıxmaq mümkün deyil. Allah razı olsun, Efsan. Onun altından çıxmaq. Təşəkkür edirəm, Efsan mənim. Çoxlu sayda suallarımız var, çoxlu sayda zənglərimiz var, səsli mesajlar var. Mən bu arada
vəfalı inam sevərlərinin diqqətinə çatdırmaq istəyirəm ki, telefon zənglərini burada qəbul edən bir nəfərdir. Ona görə çox xahiş edirəm, artıq tərəzidə rica edirəm ki, səsli mesajları yazmayın. Ancaq səsli mesaj göndərin ki, biz rahat şəkildə mövzu ilə bağlı olan sualları cavablandıra bilək, canlı efirimizdə səsləndirək. Çünki yüzlərlə artıq yazırsınız, çox xahiş edirəm, nəzər alacağınıza da inanıram. Bu zəngdir, eləmi? Alo? Alo, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, gecəniz xeyir olsun. Axşamınız çox dəyərli seyirimizi salamlayıram, qonağınızı salamlayıram. Vəaləyküm əsəlam, Allah razı olsun. Gözəl bir verilişə görə sizə təşəkkürümü bildirirəm ki, bugün mən fikirləşirəm ki, ölkədə bir nömrəli bir verilişdir. Allah razı olsun. Ona görə sizə təşəkkürümüzü bildirirəm. Təşəkkür edirəm. Çox dəyərli seyirimizə bir sualım var. Buyurun. Mövzunə əlaqədar bir sualım var sizə. Buyurun. Çox tanıdığım bir din adamı, din xadimi. Bəli. Bir meyid namazına görə 100-200 manat pul tələb edirlər. Bu nə dərəcədə doğrudur, seyidim? Xahiş edirəm buna bir aydınlıq. Təşəkkür edirəm, dəyərli qardaşım. Allah razı olsun bizə verdiyiniz dəyərə görə, şəxsimə və komandamıza verdiyiniz dəyərə görə. Allah sizdən razı olsun və bütövlükdə inan verilişinə dəyər verən bütün dəyərli izləyicilərimizin hər birinin qarşısında baş əyirəm və gecənin bıçağında, Quranın arxasında Allahdan hər birinizə yar və yardımcı olmasını təvəqqə edirəm. Hüfsun müəllim, Allah razı olsun qardaşımız kimdirsə, çox vacib bir sualı verdi və mənim də yaddaşıma gəldi ki, din xadimi deyir ki, mən buna bənzər sualım olacaqdı sizə, cənazə namazına, yəni meyit namazı belə söyləyək, cənazə namazına 100-200 manat pul istəyir. Varmı dində belə bir hökum, qarşılığı mütləq hesab qoyulmalıdır ki, sən gəlib meyit namazı qılmışsansa, cənazə namazı qılmışsansa, 200 manat pul verməlisən. Söz çox, sizindir. Çox təəssüf ki, bizim bəşəriyyəti zülmətdən nura çıxarmaq üçün göndərilən pak dinimizi bu cür insanlar gözdən salırlar. Din heç vaxt pul qazanma vasitəsi olmamalıdır. Bu çox mühüm bir şeydir. Əgər din pul qazanma vasitəsinə çevrilərsə, cəmiyyətə haqq yolu göstərmə, cəmiyyətə ümid olma funksiyasını itirər. Bu dəllallıq deyil mi? Bu dəllallıqdır. Qur'an-ı Kerimdə ən çox tənqid olunan məsələ Allahın ayələrinin ucuz alınıb satılmasıdır. Ümumiyyətlə, ayələr alınıb satılmaz. Doğrudur. Əgər kimsə pul müqabilində Allahın hökmlərini alıb satırsa, bunu Qur'an-ı Kerim ucuz alıb satma adlandırır. Yəni, Allahın sözləri, kəlamları alınıb satılmaz. Üstəlik, kiminsə əgər əzizi dünyadan köçmüşdürsə və dünyadan köçmüş insanların qarşısında sağ olanların bir neçə vəzifəsi vardır. Onlardan da biri onun cənazə namazının qılınmasıdır. İndi təsəvvür edirsinizmi? Biz o insanın cənazə namazını qılırıq, sonra da ev sahibindən gedib pul istəyirik. Yusuf, çox üzr istəyirəm. Allah şahiddir ki, buna bənzər mən sizə sual ünvanlayacaqdım. Düzdür, mən bu cür sualları canlı efirdə gündəmə daşıdıqda bilirəm, məndən inciyənlərin, məndən narazı qalan o cür din tüccarlarının, din dəllallarının inciyənlərin sayı durmadan artır. Amma burada mən düşünürəm, tək bu dinə xidmət deyil, bu bir milli mənafiələrimizin, mən düşünürəm ki, Azərbaycan dövlətçiliyinin bütövlüyünə də bir xidmətdir. Çünki din böyük bir təsir gücüdür və bu təsir gücünün önünə illərlə çıxmış din adına iddia edərək önə çıxmış insanlar bugün baxırıq ki, dövlətin əleyhinə də haradasa çağırış etməyə cəhdlər edirlər, təfriqə salmağa çalışırlar. Və azıcıq bir araşdırma apardıqda bu cür insanların şəxsi mənafeyin naminə nəinki dinlərini, nəinki dövlətlərini, öz doğmalarını belə satmağa hazır olduqlarını görürük. Ona görə mən düşünürəm ki, izləyicimiz kimsə Allah razı olsun, çox gözəl bir, layiqli bir sualdır və layiqli də bir cavab verdiniz. Amma siz biləsiniz ki, həqiqətən də Azərbaycanın dini mühitində tanınan elə adamlar var ki, din xadimi kimi tanınan insanlar var ki, o daha çox tanındığı üçün
o bir yasta gedib görünüb bir saat iştirak etmək üçün bəzən 500 manat, 1000 manat qarşılığında pul istəyir. Yəni biləsiniz bunu. Əziz qardaşım, tamam. Bunu əgər biz deməsək, siz deməsəniz, Allah dövlətimizi qorusun, mühafizə etsin. Biz dünyəvi ölkə olsaq da, ölkəmizdə mənəvi dəyərlərimizin təsbih keçir hər zaman söyləyirəm. Azərbaycan dövlətidir ki, gecənin bıçağında canlı efirdə biz xalqımıza İlahiyyat İnstitutunun aparıcı əməkdaşı ilə, həqiqi irfan, elm, mənəviyyat adamı Evsal müəllimlə həqiqətləri söyləyirik. Ona görə söyləməliyik ki, qoy insanlarımız o cür insanlardan onların vəfat etmiş kəsləri üçün, ölüləri üçün bir faydası yoxdur, onu bilsinlər. Bəli, bəli. Bəlkə özlərinin bir Fatihə surəsini oxuması daha keçərlidir. Nəinki bir din dəllalını aparıb orada onun filan kəs gəlmişdi. Bilirsən, 500 manat da cibinə pul qoyduq. Əziz qardaşım, buyurun, bununla bağlı iki məsələni demək istəyirəm. Orta əsrlərin məşhur İslam alimlərindən biri bu məsələyə bu cür münasibət bildirir. İnancımla pul qazanmaq yerinə rəqs edib rəqqaslıqla pul qazanaram. Halbuki biz bilirik ki, rəqqaslıq İslam dinində xoşa gəlməyən əməldir. Bu alim deyir ki, inancımla pul qazanmaq yerinə rəqqas olaram, rəqqaslıqla pul qazanaram. Elə bu mükəmməl bir cavabdır. İkinci məsələ nədən ibarətdir? Biz dərz axtararkən, maşınımızı təmir etmək üçün usta axtararkən, ən layiqlisini axtarırıq. Müalicəyə gedərkən ən layiqlisini, peşəkar həkim axtarırıq. Amma nə üçün öz doğmalarımız, dünyadan köçmüş doğmalarımızın ruhunu, ahirətdəki halını bu cür insanlara həvalə edirik? Görəsən, maşınımızı aparıb dəllala, yaxud hansısa fırıldaqçı ustaya yanında bir saat qoyarıq mı? Qoymarıq. Elə isə nə üçün ölülərimizə münasibətdə bu cür dəllallara biz üst tuturuq? Nə edəcəyik? Onun üçün əvvəla özümüz, dinimizi, Azərbaycan xalqı, müsəlman xalqdır. Elədir. Hər kəs dinini öyrənsin. Hər kəs, çox, din bizdən çox mürəkkəb şeylər tələb eləmir. Namaz qılmaq sadə qaydalardır. Dini təməl kəsbləri biləcəksən. Oxumaq sadə bir məsələdir. Öyrənəcəyik ya da həqiqi irfan əhlinə, həqiqi inanc insanına. Ünvanı bəlli. Bəli. O insanlar ki, onların dualarına, onların ibadətlərinə şübhə ilə yanaşmırıq. O insanların həyatları təmizdir. Müraciət eləcəyik, əgər özümüz bilmiriksə, qoyunlar bizim yaxınlarımızın cənazələrini qılsınlar. Qoyunlar Qurani kərimi oxusunlar. Qoyunlar səmiyyətlə dua etsinlər. Nəinki fırıldaqçı və yaxud pulu, maddi gəliri inancdan üstünlük. Demək ki, günahkar özümüzük. Əlbəttə biz özümüzük. Təşəkkürüm Efsan mənim. Yaxşı ki varsınız. Siz sağ olun. Allah şahiddir. Yaxşı ki varsınız. Çünki bu həqiqətləri çılpaqlığı ilə söyləmək cəsarət istəyir. Allah sizdən razı olsun. Allah yolunuzu, bəxtinizi açıq etsin. Çoxlu zəklərimiz var. Alo. Alo. Axşamınız xeyir. Gecəniz xeyirli olsun. Seyid, Allah sizdən razı olsun. Sizdən biz çox şey öyrənirik. Allah razı olsun. Çox sağ olun. Hər il mən qurban kəsirəm Seyid İsmail qurbanı. Allah qəbul etsin. Allah kəsib paylayıram. Bir illəri mən İsmail qurbanın vaxtı Qazaxıstan, Qırqıstanda olacam. Orada qovumlarım var, ziyarət edirəm. Allah yolunuzu açıq etsin, səfəriniz olur. Orada mən o qurbanı neçə gün narahatam. Orada qurbanı kəsib paylaya bilərəm. Təşəkkür edirəm. İndi dəyərli ilahiyyatçı, alim qardaşım, nurlu qardaşım Evsan mənim cavab verəcək. Allah səfərinizi uğurlu qərar versin və bizə də verdiyiniz dəyərə görə sizə ayrıca təşəkkür edirəm. Bu Evsan mənim. Əlbəttə, yəni ölkədən kənara gedərək orada qurban kəsmək və əti orada paylama. Əlbəttə ki, bu mümkündür. O əsas məsələ bundan ibarətdir ki, o qurban kəsir və Qırğızstan ya Qazaxıstan, Qazaxıstana gedəcəkdir. Orada onu kəsəcəkdir. Oradakı qohumlarına paylayacaqdır. Özü istifadə edəcəkdir. Oradakılar müəyyən, yəqin ki, o qohumlarının yaşadığı ərazidə müəyyən insanlara paylayacaqdır. Allah qəbul eləsin. Yəni orada rahat bir şəkildə kəsib paylaya bilər. Bəli. Allah qəbul etsin. Allah təala bizi qurban bayramına yetirsin inşallah. Amin. Qurbanlıqla da bağlı inşallah cümə günü ayrıca verilişimiz olacaq. Yəni ki, daha doğrusu verilişimizdə qurbanlıqla bağlı mövzu seçim edəcəyik. İndi isə dəyərli əziz qardaşım, verilişimizin dəyişməz və şəriksiz sponsoru Cənnət Ət Məhsullarını komanda üzvlərimiz təqdim etsinlər. Buyurun.
Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət qalbasa və sosislərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Fədakar gecənin bıçağında bizə dəstək olan İnam komandasına minnətdaram. Verilişimizin dəyişməz və şəriksiz sponsoru Cənnət ət məhsullarına, onun dəyərli rəhbərliyini Anar müəllim başda olmaqla minnətdaram. Allah halal ruzilərinin xeyirlisi ilə artırsın. Biz Cənnətin bütün məhsullarının halallığına inanırıq. Çünki özümüz də Cənnətin məhsullarından rahat bir şəkildə istifadə edirik. Cənnət onsuz da inananların seçimidir. Dəli İfsan müəllim, çoxlu zənglər var, çoxlu səsli mesajlar var. Onlara qəbul edək, az olsa da, yəni az bir halda olsa da qəbul edək. Buyurun. Salam, axşamınız xeyir olsun. Bir sualım vardı. Bir kəs pulla bir dərs materialı hazırlayıb satıb. Satanda deyib ki, kiməsə versəniz halal eləmirəm. Alan məndən pulla alsın. Həmin materialı pulla alan adam kiməsə pulsuz versə və halallıq da versə, ondan istifadə etmək haram sayılır. Hazırlayan pulsuz kiməsə verəndə halallıq vermir, amma ondan pulla alan verib. Zəhmət olmasa cavablandırardınız. Çox sağ olun. Siz sağ olun. Təşəkkür edirəm. Nə hazırlayıb? Bir material hazırlanıb. Halal deyil. Bəli. Ancaq dərs materialı məsələn. Dərs materialı hazırdır. Bəli. Əlbəttə. Ardını da eşitdiniz. Bəli. Dərs materialı. Çox maraqlı sualdır. Ümumiyyətlə inanma gələn suallar unikaldır. Əslində, bəli, dərs materialı olmağı bu məsələni aydınlaşdırdı. Amma halallıq yoxdur. Bəli, bəli. Mümkündür ki, müəllim müəyyən öz dolanışığını təmin etmək üçün suallar hazırlayır. Bəli. Onları sataraq, onunla da yaşayır o. Bu, normal bir ticarət halıdır. Çünki bütün biz saytlarda da görürük ki, müəyyən material satılır, amma görürsən ki, qeyd olunur ki, bunu ancaq bunun internetdə və yaxud ümumi şəkildə paylaşılmasına icazə verilir. Bu, təbii bir satıcının haqqıdır bu. Bəli. Əlbəttə ki, əgər müəllim əziyyət çəkirsə, dərs vəsaiti hazırlayırsa və bunu da satan insandan xahiş edir ki, bunu başqası da alır, başqasına satır. Mən xahiş edirəm ki, bunu internetdə pulsuz şəkildə qoyma, yaxud sən satma. Üzr istəyirəm, komanda üzrəmiz deyir ki, hətta deyir ki, deyib ki, alır, hədiyyə verir başqasına. Hədiyyə də vermək olmaz. Elə mi? Bildiyimə görə o deyir ki, hədiyyə də verməyin. Kimə lazımsa gəlib məndən alsın. Anladım. Belə olduqda, əgər satıcı ilə alıcı arasında buna dair razılaşma varsa, alıcı satıcıya verdiyi sözü tutmalıdır. Bu artıq şərtdir. Bəli. Yox, əgər alıcı deyə bilər ki, mən səndən almıram, bu şərti də qəbul eləmirəm. Bu, başqa bir məsələdir. Minnətdarım. Burada mütləq alıcı ilə satıcı arasında bir razılaşma olmalıdır. Cəmməl bir cavabdır. Təşəkkür edirəm, dəyərli qardaşım. Dəyərli seyidimiz, salam. Yenə çox gözəl mövzu seçim etmişsiniz. Təşəkkür edirəm. Xahiş edirəm, dəyərli alim Elvisal müəllim sualımı cavablandırsın. Tanıdığım, ətrafımda onlarla namaz qılan, oruz tutan insan var ki, əməlləri dinlə bir araya sığmır. Digər tərəfdən isə onlarla tanıdığım ibadət etməyən kəslər var ki, həyatda daim ədalətli və insaflı hərəkət edirlər. Öncədən təşəkkürlər. Hörmətlə, iqtisadçı alim Fərhad Abbasov, Moskva şəhəri. Qürbətdən bizi izləyən bütün soydaşlarımıza salam və dualarımı göndərirəm. Buyurun, sizə də salam göndərim. Sağ olsun, məndən də xüsus olaraq buradan Moskvaya salam olsun. Fərhada çox sağ olsun, var olsun. Çox təəssüf ki, əziz qardaşım. Maraqlı sualdır. Bəli, bəzən müəyyən inanclı insanlar, dindarlar hər kəsə nümunə olacaqları halda nümunə olmağı bacarmırlar. Halbuki, inanc, Allah, Quran
dini dəyərlər bizdən daha dürüst olmağı tələb edir, ədalətli olmağı tələb edir, insaflı olmağı tələb edir. Bizim inancımız Allahla bizim aramızda olan bir şeydir. Onun insanlara aidiyyatı yoxdur. Bizim insanlara aidiyyatı olan əsas cəhətimiz bizim dürüstlüyümüzdür, əxlaqımızdır, davranışlarımızdır. Nümunə olaraq. Bəli. Çünki cəmiyyətdə insanları bizim inancımızdan daha çox davranışlarımız maraqlandırır. Mən şəxsən maraqlanmıram ki, filan kəsin şəxsi Allah Taala ilə arasında nə var? Onu Allah bilər, özü bilər. Qulla yaradan arasında olan. Rəbb onu bildiyi kimi hesaba çəkəcəkdir. Məni maraqlandıran budur ki, o mənimlə necə davranır? Baxmaq. O başqaları ilə necə davranır? Çox təəssüf ki, bəzən inanclılar müəyyən qaydalara əməl etmirlər. Amma eyni zamanda belə bir təsəvvür yaranmasın ki, inancların hamısı və yaxud böyük hissəsi belə. Əsla kifayət qədər dürüst, təmiz, ədalətli olan inancılar vardır. İlahi rıza üçün yaşayır. Allah bizim Fərhad qardaşımızın qabağına elələrini çıxarsın. İnşallah. Onda görəcəkdir ki, nə qədər mələk xasiyyətli dindarlar da vardır, təmiz insanlar vardır. Amma eyni zamanda bu o demək deyildir ki, inanclı olmayanların və ya namaz qılmayanların hamısı dürüstdür. Onlarda daha çox ədalət gördüm. Bəli. Yəni demək istədiyim bundan ibarətdir ki, əgər biz dindarıqsa, Allahın dininin təmsilçisiyiksə, unutmayaq, nəzərlər bizə dikilmişdir. Çünki biz ən ali varlığın hökmlərinin təmsilçisiyik. Diqqətli olacaq. Əxlaqımıza diqqət yetirəcək. Bizim məsuliyyətimiz, inanc adamlarınızı istəyirəməyibsə, amma məsuliyyəti digərlərindən daha çoxdur. Daha çox olmalıdır. Çünki biz Allaha təmsil edirik. Doğrudur. Biz elə etməliyik ki, Allah ahirətdə bizi həm də buna görə hesaba çəkməsin ki, ey bəndəm, sənin davranışlarına görə mənim pak dinimə, mənim adıma söz gəldi. Əhsən. Necə ki, müəyyən dövlət, hökumət, harasa nümayəndə heyəti göndərəndə daha samballılarını, daha nümunəvi olanlarını seçir ki, ölkəni yaxşı təmsil etsinlər. Biz də Allahın təmsilçiləriyik. Namaz qılan, oruç tutan, Allaha inanan şəxslər başa düşməlidirlər ki, onlar Allahın nümayəndələridir. Mükəmməl bir cavabdır. Diqqətli olmalıdır. Yoxsa mən təşəkkür edirəm. Allah sizdən var olun. Var olun. Var olun ki, sevgili vətənimizdə sizin kimi gənc ilahiyyatçıların varlığı milli mənafelərimizin, milli düşüncənin, din dövlət münasibətlərinin möhkəmlənməsində, sözün həqiqi mənasında gələcək aydınların yetişməsi üçün böyük bir məktəbdir. Mən bunu tam məsuliyyətimlə deyirəm. Var olasınız. Allah qorusun. Təşəkkür edirəm. Əziz və əfalı inamsevərlər, sonuna qədər bizi izləyənlər, dualarımıza amin deyənlər, bizə dəyər verənlər, dəyər də verməyib verilişimizə sonuna qədər baxanlar, Allah hər birinizi qorusun. İndi isə çox bir az bir vaxt qalsa da dua anıdır. Bilirəm, 10 minlərlə inamsevərlər əl açaraq seyidimiz indi dua edəcək deyirlər. Necə bugün ziyarət etdiyimiz şəhid doğmaları söylədilər. Biz əl açaraq başla seyidim söyləyirlər. Bax, mən də indi başlayıram. Ey sonu gəlməyən əbədi! Ey cəlalət və ülviyyət sahibi! Ey aləmləri nizamla idarə edən, ey dağları, dərələri, dənizləri, dənizlərin qoynundakı balıqları bəndəsinin mənafeyinə xidmətə göndərən, bu xidmətdən bol-bol istifadə edib şükrü az edən, biz günahkar qullarına yaxşılığı çox edən Rəbbim, gecənin bıçağında, inamın ışığında Elvisal qardaşımla bərabər səndən təvəqqə edərək, xalqımız və dövlətimiz üçün səndən yar və yardımcı olmağını təvəqqə edirəm. Ey Rəbbim, ey Allahım, ey sonu gəlməyən əbədi, dövlətimizin, xalqımızın birlik və bərabərliyini, qardaşlığını, vəhdətini əbədi qərar verginəm. Daxildə və xaricdə, xüsusən milli dönüklərə sən fürsət vermə, ya Rəbbim. Bizləri yalandan, qibətdən, rüşvətdən, üzə gülüb, arxıya tələ qurmaqdan, insafsızlıqdan mühafizə ilə qoru, ey Rəbbim.
Övladı olmayanlara övlad ehsan eyle. Şehit doğmalarına Hazreti Eyyub'un səbrindən ver. Qazilərimizə ya Rəbbim sağlamlıq ver. Abituriyyətlərimizin hər birini qalib et. Onları dininə, vətəninə, dövlətinə, soyuna uğur gətirənlərdən qərar ver. Xəstələrimizə şəfa ehsan etkinən. Qürbətdə vətəninə, dövlətinə bağlı olan minlərlə aydınlarımız var, gənclərimiz var. Onları mühafizə ilə qoru. Quruda, dənizdə, havada, ya Rəbbim, bizi qoruyan dövlətimizin güc strukturlarını özün qoru, özün mühafizə ilə. Əziz və vəfalı namsevərlər, sonuna qədər duama amin deyənlər, Allah hər birinizi qorusun. İnşallah Allahın sayəsində dövlətimizin himayəsi ilə qismətimizsə növbəti cümə eyni vaxtda, eyni saatda sizlərlə canlı efirimizdə görüşə gələcəyəm. Allaha əmanət olun, uca və əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.